Bu günləri 15 iyul 2026-cı il Bərdə rayonunun Nəcəfqulubəyli kəndindəyik. Burada Sakata şirkətinə məxsus olan Şəmkir Aqronun təqdim etdiyi qarpız seçimiz Legio F1 çeşidi. Burada açıq sərmə şəklində, yəni toxumlarımız burada sahəyə atılıbdır aprel ayının 20-sində. Bugünkü gündə maşallah olsun, bostanımızın ümumi durumu, təva getməkləri, bir dənə görsət bostanımızı. Çox super, gözəl, ideal bir qaydadır. Allah xeyri bərəkət eləsin, xeyir olsun. Tağlarımız sağlamdır, heç bir xəstəlikləri yoxdur. Sizə Legio F1 çeşidinin məhsuldarlığını göstərmək istəyirəm. Bax, görürsünüz ki, tağın özünün qalınlığını, bir dənə şaxın özünün qalınlığına baxın. Maşallah olsun. Əla, bax, burada da görürsünüz ki, xırda qarpızlar var. Burada da belə tökümlər qarpızlar var. Maşallah olsun. Allah xeyri bərəkət eləsin, xeyir olsun. Bunlar yəni sonradan meyvə verən qarpızlardır. Buradan cərgənin içindən də girib sizə tam rahat şəkildə gəl. Buradan gəlginən göstərə bilərəm qarpızlarımızı. Maşallah olsun. Allah xeyri bərəkət eləsin, xeyir olsun. Bax, qarpızlarımızın da üz qabıq rəngini, yəni salofan altı əkilən legioların üz qabıq rəngini görürsünüz. Bu günlərdə sizə göstərirəm açıq əkinlərin. Bax, gəl bir dənə buradan yaxından göstər Legio F1-imizin məhsuldarlığını. Bax, maşallah olsun. 1, 2, 3, 4, 5 qarpızımız yan-yanadır. Deməli, Legio F1 çeşidi çəkil olaraq gəlir 8 plus, 8 kilodan yuxarıya gəlir. 13-14 kilo kimi çəki verir. Üz qabıq rəngi qara qarpızdır, oval formalı qarpızdır. Nə tam yumru qarpız deyil, nə də ki tam uzunsov qarpız deyil. Oval formalıdır. Biraz oval formalıdır. Bu qarpızlarımızın da hamısının, gəl buradan saplaqlarını da aydın şəkildə belə götürgünən hamısı, bax, görürsünüz ki, saplağı üstündədir. Hamısı bir və bir bütün saplaqları üstündədir. İnşallah ki, buradan yığımlar başlayacaq. Nə vaxt başlayacaq? Harasa bir 5 günə. Burada yığımlar başlayacaq. Artıq qarpızlarımız dərilməyə başlayacaqdır. Hazırda digər bostanımızda orada hazırda yığım gedir. Aprel ayının 10-u 15-i arasında həmən bostancımızda eyni kənddəndir, Nəcəfqulubəy kəndindəndir. Orada yığımlar gedir. İndi bu sahədən çıxandan sonra o sahədən də çəkilişlər eləyəcəyik. Göstərəcəyik sizə orada qarpızlarımızın iç rəngini. Bax, maşallah olsun. Allah xeyri bərəkət eləsin, xeyir olsun. Həqiqətən də Legio F1 çeşidi möhtəşəm bir çeşiddir. Həm məhsuldarlığına görə, həm tağları enli yarpaq tağlardır. Qarpızlarını tam rahat tağın altında gizlədə bilir. Bir tağda da gəlir 4 dənə, 5 dənə, yeni indi bayaqki videoda çəkib göstərdim sizə. 5 dənə qarpız yan-yanadır. Allah xeyri bərəkətli eləsin bütün əkinçilərə, xeyri bərəkətli olsun. Salafan altı əkilən legiolarımız, grantlarımız Sabirabad saltı zonasında salafan altı əkilən qarpızlarımız qutarıbdır. Artıq açıq sərmə əkilən qarpızlarımızın sezonu başlayıb. Bu günləri biz Bərdə rayonundayıq. Bərdə rayonunun Otiskilər kəndi, Nəcəfqulubəy kəndindəyik hazırda. Sonra keçəcək Otiskilər kəndinə, sonra keçəcək Ləmbərana, Xəsiliyə. Bax, bu kəndlərdə bizim müştərilərimiz var, daimi əkən müştərilərimizdir. Olan gəlmişik qarpızlarına baxmağa. Körpü olan vaxtı gəlib baxsaq da çəkilişlər eləməmişik. Amma bugünkü gündə məhsul göz qabağındadır. Yığılan mallar var. Tağlarımız da maşallah olsun, ideal bir qaydadadır. Bundan artıq nə istəyəsən, nə gözləyəsən. Gəl bura bax, görsək ki, bax. Legio F1 çeşidinin bax, ən böyük üstünlüyü verir bu qarpızın tağının yarpağı enli yarpaqdır. Enli yarpaq olanda belə rahat bir şəkildə qarpızlarını tağın altında gizlədir. Bax, maşallah olsun. Allah xeyri bərəkət eləsin, xeyir olsun. Legio F1 çeşidi açıq sərmə əkilən əkinimizdir bu. Xeyir olsun. Bostanımız da maşallah olsun, əladır. Böyük ərazidir, yaxşı da baxıblar, çox gözəl də gəlibdir.
Qarpızlarımızdakı çəkiləri də normaldır. Yenə dediyim kimi burada qarpızlar gəlir 8 kilodan yuxarıya qarpızlar gəlir. Digər yığım olan bostanımızdan da indi keçib orada çəkilişlər eləyəcəyik. Orada bir qarpızımı da çəkib iç rəngini sizə göstərəcəyik. Lego F1 çeşidini. Bunlar da sonradan tökən qarpızlardır. Burada bir dəfə yığım olandan sonra növbəti suvarmada o qarpızlar da gəlib çəki olaraq öz yerlərini alacaqlar. Maşallah olsun. Allah xeyir versin. Gözəl nəticələrdir. Bu günlərdə ayın 15-i, iyul ayının 15-idir. Bərdə rayonunun Nəcəfqulubəyli kəndidir. Bax, buradakı qarpızlarımızı da görsədək. Bax, 1, 2, 3, 4 dənə qarpızdır. Əla, xeyir olsun.